Ama hoş yapmışsın da tersen. Hemşe fazlalıkta, hemşe fazlalıkta. O da lazımdı. Yani bir gün olsun, Ali Mektep'te olsun da görmeliyim ben. Bir söhbət sistem. Həziyyət çəkib hazırlıqlara getsən, gəlsən bizim Elvala Mektəbinə. Bunlar hamısı şərtdir. Yani çəkilən həziyyətində bəhrəsi görür mən. Üsko bala, naməli qanfet bala, can qadan alacaq. Abi Üsko bala, böyle şey olmaz babam. Abi anlıyor babam. Bu keçilən işlerin hamısının şotu. Vaxt olan kimi yürütmə gəlsin. Ya Allah'ın adı hazır. Buyur abi Üsko. Elə ona qarayla buyur görüm, bir dənə qəşək qazağı ritm götür. Ver görüm Üsko. Elbala məktəbi budur. Allahdan sağlığı versin. Sağ olun uşaqlar. Sağ ol. Sağ ol nəmə. Amur sağ ol, qadan alaram. Üsko bala, bir dənə qaçilə görməyə təhsənə. Getdi, qovala. Keçdi o birisinə, çıxdı, çıxdı, çıxdı. Ver, ver görüm. Ay, canan. Sağ ol abi Üsko, çok sağ ol.